Sağ olsun həkim. Allah sizdən razı olsun. Mən düşündüyüm kimi oldu. Allah var olsun. Amma çox qorxuzdurmuşlar məni. Amma qorxulduğum kimi deyildi. Şükür Allaha, hər şey yaxşıdır. Əllərinizə sağlıq. Allah sizə can sağlığı versin. Dünən əməliyyat olunmusan. Bəli, dünən əməliyyat. Özünü necə hiss edirsən? Şükür Allaha. Rahat. Rahatam. Durub gəzmisən, aktivsən. Gezmişəm. Amma səni qorxuzmuşlar ki, 2 Hə. ay insan belə olar. Vallahi. Özünüz də gördünüz də mən necə həyəcanla girdim. Təbii. Deməli yeni üsulların sayəsində bu ağrılara son qoyulub. Şükürlər olsun. Nə tövsiyə eləyərsən bu əməliyyatdan qorxan? Tövsiyəm odur ki, birinci anar həkimi seçsinlər. Çox gözəl, əlləri qızıldır və də qorxmasınlar. Bu qədər. Allah şəfanı versin Sağ ol, çox qardaş. sağ ol. Qulluq Allah- necə olub? Əla, super. Kollektivimiz gözəldir. Məndən və klinikadan, kollektivdən Əla. razı qaldın mı? Vallahi əla, çox gözəl. Səmimi sözümdür. Həqiqətən. Var olun, sağ olun. Allah şəfanı versin. Sağ ol. Hər biriniz əlbəttə bizim doğmalarımızsınız. Bütün xidmət də yüksək səviyyədə olmalı. Allah kömək Allah etsin. şəfanı versin. Sağ ol. Sağ ol. Çox sağ ol. HCC Cliniva Hospital. Sağlamlığınızı bizə etibar edin.